Üçtərəfli işçi qrupu çərçivəsində işlər uğurla gedir. Çox intensiv məsləhətləşmələr aparılır. Bunu Prezident İlham Əliyev Rusiya Federasiyası Hökuməti sədrinin müavini Aleksey Averçuku qəbul edərkən deyib. Снова вас видеть. Добро пожаловать. Работа в рамках трёхсторонней рабочей группы идёт успешно. Bu məsələ barədə mənə vaxtaşırı məruz edirlər. Şadam ki, qəbul edilmiş qərarın düzgün olması təsdiqlənir. Ən başlıcası, artıq konkret nəticə var. Bildiyimə görə artıq həm əyani, həm video konferans formatında 5 iclas keçirilib. Beləliklə, müzakirə üçün mövzu var. Və bu mövzu həm iqtisadi preferensiyalar, həm regional əməkdaşlıq, həm də bizim regionda təhlükəsizliyin və sülhün möhkəmlənməsi baxımından vacibdir. Xüsusən ona görə ki, münaqişədən sonraki dövrdə vəziyyət bütövlükdə müsbət istiqamətdə inkişaf edir. Eskalasiya riskləri minimaldır. Təbii ki, əməkdaşlıq elementləri nə qədər çox olsa, təhlükəsizlik və sabitlik də bir o qədər möhkəm olacaq. Ona görə də biz bugün həmin məsələləri müzakirə edəcək, sonrakı addımlarımızı və fəaliyyətimizi planlaşdıracağıq. Мы сегодня эти вопросы мы обсудим и наметим дальнейшие шаги. Ещё раз добро пожаловать. Regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə baş nazirlərin müavinlərinin üçtərəfli işçi qrupu çərçivəsində aparılan işləri müzakirə etmək imkanına görə təşəkkürünü bildirən Rusiya rəsmisi həm Azərbaycan tərəfi, həm də Ermənistan tərəfi ilə daim əlaqədə olduqlarını vurğulayaraq, bunun üçün burada çox yaxşı əlaqə yaradıldığını qeyd edib.